O mənim ən yaxşı tələbəm. Nəhəng, güclü bir idmançı kimi mən onu tanıyıram. Sevinirəm ki, həqiqətən də belə bir idmançı ilə, belə bir yəni şəxsiyyətlə dostluğum var. O, çox güclü, texnikaya malik bir idmançıdır. Vətaldan arz edəcəm ki, bütün valideynlər üçün beləncənin övlad qismət eləsin. Qonağımız gənclər və yeniyetmələr arasında ilk Avropa və dünya çempionumuz İslam Həmrəli oyunlarının qalibi Nicat Şıxəlizadədir. Mükəmməl bir nəticə! O, Naxçıvan Muxtar Respublikasının Şərur rayonunda dünyaya gəlib. Uşaqlıq illərinin bir hissəsi elə orayla bağlıdır. Uşaqlığımın dəcəl vaxtları, necə deyərlər, o məhlə-məhlə uşaqlar arası dalaşmaqlarım yadıma düşür. Bir də ilk yəni qədəm atdığım yəni məktəb 1-ci-2-ci sinif mən Şərur rayonunda getmişəm. Sonradan ailəmlə birlikdə Bakıya köçmüşük. Uşaqlar da gəncdir. Götürək apararaq şəhərə, həm özümüzün işimiz olsun. Şəhərdə dərsliklərimiz yaxşı olardı. Dərin götürəndə uşağın gələcəyi üçün yığışdıq Bakıya yaldıq. Elə hər şey Nicatın ailəsi ilə birlikdə Bakıya köçməyindən başladı. Respublika Olimpiya İdman Liseyinə qəbul olan Nicat 4-cü sinifdən təhsilini orada davam etdirir. Eyni zamanda idmanla da məşğul olduğu həmin illəri belə xatırlayır. Uşaq olaraq yəni sevindirici hal idi ki, böyük bir şəhərə köçdüm. Yəni mənim üçün daha maraqlı idi hər bir şey. Amma yəni, o qədər də yəni fərqində deyildim. Yeni şəhər, yeni mühit və təbii ki, yeni dostlar. O vaxt uşaqlıqdan başlayan dostluq münasibətləri bu gün də davam edir. Bizim dostluğumuz 2002-ci il, 2003-cü illərdə olub, hətta deyərdim 2000-ci illərdə. Çünki biz bir eyni məktəbdə oxumuşuq, Respublika Olimpiyat Məktəbindən. 2011-də yığma komanda düşəndə artıq bizim Nicatla dostluğumuz başladı. 6-7 ildir biz bir yerdəyik, hər yerdə də, hər yarışda da bir otaqda qalırıq, hara gediriksə bir yerdəyik. Yəni, hər işimiz bir görür bizim. Nicat böyük nəticə qazandıqları vaxtında biz onda, yəni mənim onda yaşım az idi. Nicatın yəni mən də səviyyəsinə deməli o idman yarışlarına artıq gəlməyə başladıqda artıq ondan dostluğumuz biraz da möhkəmləndi. Nicat Şıxəlizadənin məşğul olduğu ilk idman növü gimnastika idi. Ailəsinin istəyi ilə idman gimnastikasına yazılan Nicat 2 ilə yaxın bu idman növündə özünü sınasa da güləşə həvəsi daha çox idi. Elə bil mən elə özüm dedim ki, məsləhət elədim ki, Üzbəyüz bizdə zal gimnastika zalıdır ki, o gimnastika zalında orada məşq eləsin. Bir il gimnastikada məşq eləyəndən sonra özünün bizim xəbərimiz olmadan cidoya yazılıb. Biz həm baxdıq ki, cidoya, dedi ki, ata, mənim həvasım ancaq cidoyadır, gimnastikanı istəmirəm. Uşaqlıqdan biraz dəcəl olmuşam, dalaşqan olmuşam, yəni, xoşdurdum yəni, güləşməyi. Ona görə də yəni, cido idman növü mənə biraz çəkdi özünə. Və öz istəyimlə yəni bu gimnastika idman növü məşq proseslərinə girmirdim, qaçırdım, gedirdim cido məşqlərinə. Məşq vaxtı gəlirdi, otururdu zalda, qıraqda, balaca uşaqdı, adam da fikirdə baxırdı, baxsın da. Bir il keçəndən sonra görürəm bu uşaq həmişə gəlir, oturur, baxır məşqə, belə dedim ki, yaxşı, sabahdan sən də gəl. Cüdo ilə məşğul ol yenə. Görürdüm ki, bir dənə belə qara bir oğlan, nurlu, gözəl bir oğlan həmişə gəlirdi, maraqlanırdı cüdo ilə. Bizim də zalımız gimnastika zalından yaxın idi. Hələ oldu ki, bir günlər gördüm ki, artıq Nicat Şıxəlizadə kimono geyinib və bizim sıralarımıza qoşulub. O, qısa bir müddətdə bu idman növündə özünü doğruldur. Nicat Şıxəlizadə xatırlayır ki, ilk nəticələrini çox gözləmək lazım gəlməyib. Bir ay, iki aya yaxın idi məşğul olurdum. Müəllimim də məndə olan talantı, həvəsi, yəni necə deyim, çevikliyi görürdü. O illərdən elə təzə gəlişimdən zal arasında, uşaqlar arasında orada yəni yer tuturdum. Üçüncü yerə çıxdım, mən diplomla təltif elədilər. Yəni nəticələrim yəni erkən başladı. Uşaqda cəhdliyə görə hardasa bir inam yaranırdı ki, bunun gələcəyi ola bilər. Anadan gəlmə bu gücdə idi, insan idi. Uşaq vaxtı biz idman eləyəndə biz pres istəyərdik, qolumuzun gücü olsa, ancaq Nicatda belə deyək, o
təbiətsən çox güclü idi. Presi də var idi, qolun gücü də var idi. Qırağdan durub sadəcə ona baxsan belə çox şey öyrənərsən. Döyüş üslubu var da, sağa durursan, sola durursan. Bu insanın sağ-sol deyilən bir şey yoxdur. Yəni bu insanın sağlı-sollu istədiyin bir fəndi mükəmməl yerinə yetirə biləcəkdir. O dövrdə yəni mənlə birlikdə Elnur Məmmədli idi, bizim olimpiya çempionumuz. Hal-hazırda indi bizdə federasiyamızda vitse prezident kimi fəaliyyət göstərir. Bir-birimizə bəhs edirdik də. Mən baxırdım qırağdan Nicat məsələn 5 dənə kanada elədi, mən dedim 6 dənə eləyim ki onu qabaqlayım. Amma gördüm ki o da məni sayır. Mən 6 dənə elədim, bir-birimizə həmişə bir kontaktda olmuşuq. Erkən yaşda qazanılan qələbələr Nicatın özünə inamını xeyli gücləndirir. Sonrakı yarışlarda onun uğurları bir-birini əvəz etməyə başlayır. Ardıcıl olaraq ölkə daxilində və xaricdə keçirilən beynəlxalq turnirlərdə yüksək nəticələr göstərir. Yenitmə vaxtından ilk uğurum ölkə çempionu oldum. 50 kg çəki dərəcəsində, yəni Türkiyədə, Polşada, Rusiyada keçirilən turnirlərin hamısında yəni qalib oldum və ilk böyük yarışım yenitmələr arasında Fransada, Parisdə keçirilən yenitmələrin Avropa Olimpiya Festivalı oldu. Yəni gümüş medal qazandım. Biz 2004-cü ildə Avropa çempionatı keçmişdik yenitmələr arasında. 50 çəki dərəcəsində Nicat Şıxacada birinci olmuşdum. Mən 73 kg-da çəkirdə birinci olmuşdum. 2004-cü ildə yenə təkrar olaraq ölkə çempionu oldum və bəzi turnirlərdə qalib olaraq Avropa çempionatına getdim. O ikincilik qazandığım Avropa çempionatı bu dəfə qızılla təzələdim. Yenitmələr arasında Avropa çempionu oldum Hollandiyanın Rotterdam şəhərində. Əsas odur ki, medalla qayıtsın. Azərbaycana medalla qayıtmağı istəyir 1, 2, 3 fərq eləməz. Həm öz sevincidir, həm valideyn üçün sevincdir, həm də necə deyərlər, Azərbaycanımız üçün bir sevincdir. Bu, yeniyetməlik dövrünün sonuncu ili idi. Artıq Nicatın gənclər arasında yarışlara çıxmaq vaxtı gəlib çatmışdı. Yeni yaş qrupunda gənclər arasında əldə etdiyi uğurlar, göstərdiyi güləş üslubu məşqçilərin diqqətini cəlb edir. Tədricən onlar gənc Nicat Şıxəlizadəni böyüklər arasında ölkə çempionatında sınamağı qərarı alırlar. Ölkə çempionatında da pis çıxış eləmədiyimə görə bizim yığma komandanın əvvəlki baş məşqçisi Ağay Rahimzadə Tiflisdə keçirilən A kateqoriyalı yarışa yazdı və mən ora getdim. Finalda 2004-cü ilin olimpiya mükafatçısı Nestor Xirgani ilə qarşılaşdım. Hakimlərin cüzi haqsızlığına görə mən yəni finalda məğlub oldum. Həmin yarışdan sonra məşqçilərin Nicata etimadı daha da artır və onlar gənc cüdoçunu Misir Ərəb Respublikasının paytaxtı Qahirəyə yenə də böyüklər arasında dünya çempionatına aparırlar. Qahirədə keçirilən çempionatına getdim və bütün komanda heyəti orada, yəni məndən böyük orada komanda heyəti vardı. Elçin İsmailov var idi, Mövlud Mirəliyi var idi, Elxan Rəcəbli var idi. Yəni məndən titulda böyük idmançılar idi, mən də yenitməli idim. Yəni sözün düzü məndən medal da gözləmirdilər həmən yarışda. Birinci medal qazandım. Yəni bir medal oldu o da mən. Ümid yoxdur ki, o böyüklər arasında dünya mükafatçı olar. O əyə getirən hələ bir yuxu kimi bir şeydi. Bir axırıncı gün, heç gözləməyən yerdə, valla heç mən özüm yox, çox adam gözləmir, məktəb uşağı, dünya üçüncüsü olub. Həyə getirən bu böyük bir nəticə idi onun yaşı üçün. Dünya üçüncüsü olan dövrlərində də onda da çox həyəcanlı olduq. Buradakı məsələn, yarışların demək olar ki, əksəriyyətində mən getməmişəm. O, istəmirdim ki, o bilsin ki, valideyn də oradadır. Bu özü sərbəst olsun. Bir yarışın təəssüratı hələ köhnəlməmiş, digəri başlayırdı. Qahirədə dünya çempionatından dərhal sonra cüdoçularımız gənclər arasında Avropa çempionatına hazırlığa başlayır. Yığma komandanın məşqçilər heyətinin qərarına görə Nicat da heyətə daxil edilir. Zaqrib şəhərində keçən Avropa çempionatına getdim və çoxları məndən yəni bura gəlməyimi gözləmirdi. Böyüklərin dünya çempionatında nəticə qazanmış idmançı yəqin ki gənclər arasında iştirak etməzdi. Amma buna baxmayaraq mən getdim, iştirak elədim. Gənclər arasında da qitə çempionu oldum, Avropa çempionu oldum.
Heç kim təsəvvür etməzdi ki, məhz həmin yarışdan sonra böyük idman aləminə yolun astanasındaca Nicat Xəlizadənin karyerasında qara zolaq başlanacaq. Avropa çempionatı başa çatanda qaydalara əsasən yarışın bütün mükafatçıları kimi o da doping yoxlamasından keçməli olur. Onun nəticəsi isə gözlənilməz olduğu qədər də sarsıdıcı idi. Hər idmançıda çəki problemi vardı. Yəni tənbəllik elədim, çəkimi salmadım, asan yola atdım. Amma düşünmürdüm ki, bu mənim üçün çox həm zərəri ola bilər, həm də bunun arxasında necə deyim, yəni qadağan olmuş preparat olduğunu bilmirdim. Çünki də yenə də qeyd edirəm, yenitmə edim, yəni bilmirdim, o qədər yəni təcrübəm yox idi. Ona görə yəni mən Avropa çempionatında qalib olduqdan sonra analiz götürdülər və mənə cəza verdilər. Bir il müddətində beynəlxalq yarışlarda iştirak etmədim. Bir aydan sonra gəlib xəbər ki, onun nə bilim doping tapılıb onda. Ən belə pik vaxtında qaldı yarışçı zatı. Çünki o həqiqətən liderlərdən biri idi. Hamısı ona deyirdi ki, bu ən azı o yarışın mükafatçıdır. Nicat Xəlizadə bir illiyə bütün beynəlxalq turnirlərdən kənarda qalmalı olsa da, məşqlərini ara vermədi, onları müntəzəm davam etdirdi. Çünki qarşısına yeni məqsədlər qoymuşdu. Ən böyük arzusu gənclər arasında dünya çempionatında fərqlənmək idi. Mən də o yarışda iştirak eləmişdim. Mən orada 5-ci olmuşdum. Nicat Xəlizadə amma 1-ci olmuşdu. Nicat Xəlizadə Latin Amerikada, Santa Amerikan Respublikasında belə bir güləş göstərdi ki, hamı belə deyək də ləzzət alırdı. Maraqlı məqam bu idi ki, həmin ilə qədər Azərbaycan judosunda nə gənclər, nə də böyüklər arasında dünya çempionu yox idi. Bir il böyük tatamidən uzaqda qalan Nicat üçün özünü təsdiq etmək vaxtı gəlib çatmışdı. İki idmancı ilə biz gənclər arasında dünya çempionatına yola düşdü. Elnur Məmmədli ilə və mən. Bir il heç bir yarışda iştirak etməmədim. Özümü toparladım bu yarışda gənclər arasında ilk dünya çempionu. Mən oldum. Mən bir il idmandan uzaqda qaldım, yenə də gəldim, özümü sübut elədim. Yəni, bəziləri başqa şey düşünürdü, elə bilirlər ki, nəsə mən dərman atıb güləşirdim, almış elə bir şey yoxdur. Gənclər arasında dünya birinciliyində qələbə Nicat Xəlizadənin qarşısında böyüklər arasında turnirlərə də geniş yollar açdı. Fransada keçirilən böyük dəbilqə yarışı var. İkinci evi, necə deyirlər, dünya çempionatı kimi keçirilən bir yarışdır, Parisdə keçirilir. Bütün rəqiblərimə qalib gələrək birinci oldum. 2008 olimpiyonları qabağı lisensiya yarışları keçirilmişdi, İtaliyada keçirilən. Orada ikinci oldum, lisensiyamı təmin eləmişdim. Amma bir neçə il əvvəl baş verən hadisə bu dəfə də təkrarlandı. Nicat Xəlizadə 2007-ci ildə Minskdə dünya çempionatına hazırlaşan millimizin tərkibinə daxil edilmişdi. Lakin yarışlar ərəfəsində o yenə də doping testindən keçə bilmədi. Belə bir uğursuzluq istənilən idmançının karyerasının üstündən çalın-çarpaz xətt çəkə bilərdi. Cüzi miqdarda yenə məndə o preparat çıxdı. Bu orqanizmdə də qala bilməzdi, çünki bu ya istifadə eləyibsənsə bu çıxır, ya da bu təxribat kimi yəni çıxa bilər. İlk dəfə götüşəndən sonra mən preparatdan istifadə eləməmişəm. Bu dərmandan heç vaxt istifadə eləməmişəm, çünki mən onun çətinliyini gördüm. Yəni çoxları bunun başqa cür başa düşdü. Sübuta hazır edim ki, bu mən istifadə eləməmişəm. Mən 4 il idmandan uzaq qaldım. O dövr mən həqiqətən həmin vaxtda çox yaxşı formada idim. Yəni həm də yaşım elə bir yaş idi ki, həm dünya çempionatına, həm o vaxt olimpiya oyunlarına tam hazır idim. Olimpiya çempionu var idi, Koreyalı idmanı çox. Gəlirdim, zaten istəyirdi güləşməyə. Mən dedim ki, güləşmədi. Belə bir dəfə, iki dəfə, axırı dedim, bir dənə güləş. Nicat çıxırdı, bir iki dənə, üç dənə ipon atırdı, Koreyalı havalanırdı. Koreyalı gəldi, yenə də deyirdi ki, gəl güləşək, dedim, güləşmə Nicat, fərqləri göstərmə. Hələ oldu ki, yenə deyirəm ki, Nicat ikinci dəfə də bir dopingə belə deyək də düşdü. Həmin Koreyalı idmançı gəldi, Olimpiya çempionu oldu 2008-ci ildə. 2007-ci ildə dünya çempionata gedə bilmədi, 2008-ci ildə yay olimpiya oyunlarında iştirak eləyə bilmədi. Pekin olimpiya oyunlarına, yay olimpiya oyunlarında iştirak eləsəydi, judonun hesabına bir qızıl da yazılmaq olardı. Çünki bütün dünya həqiqətən də 60 kiloqram çəki dərəcəsində Nicatdan danışırdı. Məncə 2008 olimpiyadada Elnurla eyni zamanda Nicat da olimpiya çempionu olacaqdı. Bu 100% idi. İdmanda olan bu cəza hələ bitməmişdi və artıq orada Nicatın necə ürəklə məşq elədiyi, yəni kənardan baxırsan ki, məsələn də fikirləşirlər ki, bunun cəzası bitməyib hələ. Yəni bu qədər belə də yəni ürəklə məşq eləmək, elə bir hansısa bir yarışa hazırlaşır.
Yəni bir ildən sonra və ya da bir aydan sonra yarış olacaq. Yəni belə hazırlaşır. Ona baxmayaraq 4 il bu. 4 il də o dözdü, məşq elədi. Yəni ki atmadı da idmanı. Bütün bu doping əhvalatı Nicatı ruhdan salmadı. O yenə də layiq olmadığı amansız cəzaya dözməklə daim öz üzərində çalışır, səbirsizliklə yenidən tatamiyə qayıdacağı günü gözləyirdi. Onun yerində başqa biri olsaydı, bəlkə də artıq idmandan uzaqlaşar, ayrı bir yol seçərdi. Lakin belə bir çətin vəziyyətdə Nicatın əzimkar təbiəti bir daha sınaqdan çıxa bildi, onun idmançı xarakteri daha da möhkəmləndi. İçimdə bir istək var idi ki, yəni mən özümü yenə də sübut edeyim. Sübut edeyim ki, nələrsə fikirləşməsinlər. Yenə özümü yəni doğruldum, özümü sübut edeyim. Mən hər dəfə Nicatla görüşüb danışıram, deyirəm ki, sən çox xarakterli idmançısan. Sən doğrudan da sənin yerbə kim olsa, 4 il, 5 il idmandan uzaq durubsa, o yenə də sən güləşirsənsə, o böyük bir uğurdur, artıq o qələbədir. Başqa idmançı olsaydı, mənə elə gəlir ki, artıq çoxdan idmanı bıraxmışdı. Artıq gör, neçə il fasilə etdi, böyük yarışlara çıxış eləmədi. Bu, həqiqətən də heç bir idmançı bunu yəni eləyə bilməz. Mənə elə çox çətin bir şeydir. Yəni, hansısa bir idmançı bir il bir zədə alır, bir il o zədədən sonra artıq ya idman formasına qayıda bilmir və yaxud da ki, həvəsdən düşür artıq, başqa işlə məşğul olmağa başlayır. Amma Nicat neçə illər yəni dözdü, o problemləri həll elədi. Zədə olursan da 5 ay, 6 ay idmandan uzaq qalırsan, qayıtmaq doğrudan çox çətindir. Yəni, dəhşətli dərəcədə çətindir. Misal üçün, əməliyyat olunursan ya da bir nəsə hadisə olur, 5-6 aydan sonra qayıtmaq adamı belə çox pis təsir eləyir. Yəni, döşəkdə duruşun, güləşməyin də fərq eləyir. Amma Nicat qayıtdı və yenidən güləşib, yenidən medallar qazandı. Cəzam 2011-ci ildə bitdi. İlk yarışım 2011-ci ildə yenə Avropa çempionatı oldu. Avropa çempionatında yaxşı çıxış eləmişdim 4 il fasilədən sonra. Həm də bu 4 il fasilədə bəzi qaydalar da dəyişmişdi. Yeni qaydalara uyğunlaşmaq, 4 il bu tatamidən uzaq qalmaq mənim üçün də çox çətin idi. Amma buna baxmayaraq, yenidə mən özümü toparladım. Bəzi yarışlarda, Avropa kuboklarında. Nəticələr qazandı. Nicat etiraf edir ki, yarışlar arasında fasilələr az olduğundan çəki salma prosesində çətinlik çəkirdi. Buna baxmayaraq, o cavanlıq səhvini təkrarlamadı. Ona görə də məcbur qaldım, çəki dərəcəmi dəyişdim, 66 kg-da çıxış eləməyə başladım. Və bəzi Avropa kuboklarında, dünya kuboklarında nəticələr qazandım. Və qabağıma məqsəd qoydum ki, inşallah qarşıdan gələn Rio Olimpiadasına kimi bu çəkidə oturum, yəni öz sözümü deyim və olimpiya oyunlarının iştirakçısı olum. Rio Olimpiadasında da lisensiya qazandım. Rio Olimpiadasında yəni ikinci görüş məğlub oldum. Öz yəni necə deyim, bir ay öncə udduğum rəqibi orada məğlub oldum. İtaliya idmançısı idi. Heç kim gözləmirdi ki, ondan məğlub olaram və o da necə oldusa həmin gün, həmin idmançının günü idi. Yəni bütün o da rəqiblərinə qalib gələrək həmin gün Olimpiya çempionu oldu. Böyük zəhmət, gərgin mübarizə, idmançı səbri, cüdoçu təmkini, taleyin hökmünə boyun əyməmək, daim irəli getmək istəyi. Nicat Xəlizadəni azarkeşlərin gözündə bir atlet kimi ucaldan, səciyyələndirən əsas keyfiyyətlər məhz bunlardır. Onun qazandığı uğurların səbəblərini fiziki güc və texniki hazırlıqla yanaşı, ciddi nizam intizamla da izah etmək lazımdır. Kislavoçkada təlim məşq toplantısında. Görürəm ki, bazar günü bu dinik çaldı, mən də yuxudan durdum. Yuxudan durdum, gördüm ki, deyirəm ki, məşq gedir, deyir, yox, bazar günüdür, yatmaq, yat, sən yat. Mənim vitaminim vaxtıdır, deyən, ona görə bu diniki qoşmuşam. Həmişə ona heyran qalıram ki, sən nə qədər yatırsan da bu qədər. Yatmağı sevən insandır. Həftədə bir dəfə olur, görüşürük, yəni o da zborlarımız və yaxud da yarışlarımız olmayanda Bakıda olduğumuz zaman tez-tez görüşürük. Onun incatın özünü aparmağı, arada bir utanmağı vardır incatın. Nəsə bir təklif edirsən, utanır incat. Biraz utancaqdır. Bir dənə mən onun keyfiyyətini deyib, o zəhmət keçdi. Dingəndir, görürsün ki, yorğunçuluq, görürsün ki, dırxorçuluq olur o, amma o çox zəhmət keç adamdır. Demək olar ki, Nicat özünü düşənənlər kimi, başa düşənənlər kimi mən də dayları da, əmləri də demək olar, təbliğat eləyərdi ki, olmaz küçədə bazada çox duyanmaq, boş-boş
işlərlə məşğul olmaq düzgün deyil. Bunu Nizat özünü düşünmək kimi hamımız təbliğat eləmişik. Çində keçirilən Qran Pri yarışının qalibi oldum. Orada çox yaxşı formada idim və o bir həftəsi də Koreyada keçirilən Qran Pri yarışına yollandıq. Yarım finala çıxış görüşdə Kazak idmançısı ilə görüşün ortasında mən dizimdən zədələndim. Dizimin iki bağı demək olar 50% qopmuşdu. Bu zədə də elə bir zədədir ki, ya əməliyyat olmalısan ya da harcısa bir 6 ay, 7 ay uzaq olmalısan ki, idmandan bu bərpa olsun. Müalicədən qayıtdıqdan sonra onun karyerasında daha bir yüksəliş dövrü başlandı. 2016-cı ilin mayında zədələndikdən sonra çıxdığı ilk yarışında Nizat bürünc medal qazanır və reyting cədvəlində yenə də ən güclülər sırasında yerini bərpa edir. Onu qarabaqara təqib edən bütün uğursuzluqlara baxmayaraq, Nizat yenə də ilk onluqda idi. Bakıda keçirilən ilk Avropa oyunlarında Nizat Çıxəlizadə yenə də gözəl güləş üslubu ilə rəğbət qazandı. Ardınca isə... İlk olaraq Avropa oyunlarında keçirilmişdi. Bu da biz idmançılar üçün çox sevindirici hal idi ki, ölkəmizdə belə möhtəbər yarışlar keçirdi. Avropa oyunları bitdikdən sonra 4-cü İslam Həmrəli oyunları da bizim ölkəmizdə keçiriləcək. Yəni buna da ciddi hazırlıqlar gedirdi həm ölkəmiz tərəfindən, həm də biz idmançılar tərəfindən ki, yəni, ölkəmizdə keçirilən böyük bir möhtəbər yarışda həm iştirak eləyək, həm də layiqincə çıxış eləyək. Demək olar, bir ay içində bu yarışlar oldu, böyük möhtəbər yarışlar. Avropa çempionatında biz çıxış elədik komanda olaraq. Həm də fərdi olaraq Avropa çempionatında birinci medal qazandım. Qarşıdan bizim İslam oyunları gözləyirdi. İslam oyunlarına da ciddi hazırlaşırdıq. İslam oyunlarında da bildiyiniz kimi ilk olaraq, yəni bütün idman növlərinin olaraq ilk cüda idman növləri başladı. Cüda növləri vardı, maşallah, bütün çəkilərdə biz də yüksək nəticə qazandıq. Mən öz çəkimdə 66 rəqəm çəkisində qızıl medal qazandım. İslam oyunlarında mən işləyirdim. Eşitdim ki, izləyirdim də, məsələn, məlumatlar topluyurduq. Dedilər, finala çıxışdı. Dedim, getməliyəm. Evdə uşaqlar dedi ki, sən getmə. Bilərsən, oradasan, uduza bilər. Amma bu vəziyyətə cavab çıxıbdı. Heç Nizatə da bildirmədim ta ki, mən gəlmişəm. Ta finaldan sonra finala çıxışıb, izləyəm. Onda şükürlər olsun Allaha ki, gəldi yaxşı da nailiyyətləri oldu. Finalda Əlcəzar idmançısı ilə qarşılaşdım. Onun üzərində də İponla qalib gəldim. Çünki mən bilirdim ki, həmən gündə cənab prezidentimiz o yarışlara iştirak eləmişdi. Və mənim üçün bu həm yadda qalan oldu, həm də çox sevindirici hal oldu. İdmanda qazandığı uğurlar ona xidməti fəaliyyətində də çox gərək olur. Nicat Şəxəlizadə Azərbaycan Respublikası Sərhəd Qoşunlarının zabitidir. Sərhəd Qoşunların zabitiyəm, hal-hazırda kapitan rütbəsini daşıyıram. Sağ olsun ki, Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev bizə göstərdiyi qayğıya görə, şəraitə görə, bildiyiniz kimi işləndə idman biraz
üst-üstə o qədər də düşmür. Yəni şərait yaradır ki, mən məşqlərimdə iştirak edeyim və yarışlarda iştirak etməyimə görə şərait yaradı. Buna görə də təşəkkürümü bildirirəm. O, ümumiyyətlə şəxsi həyatından danışmağı sevmir. Biz də Nicatın istəyini nəzərə alaraq bu məsələyə toxunmadıq. Amma dostları mövzudan yan keçmədi. Dostluq nədən başlayır? Yəni, sənin düşüncələrin, sənin ailən, sənin hər şeyin eyni olmalıdır. Yəni, mən öz ailəm kimi Nicatın da ailəsini belə bilirəm, tanıyıram. Çox yaxşı insanlardır, anası olsun, atası olsun. Yəni, mehribancılıq, hər bir şey o ailədə var. Valideynlərini tanıyıram, çox gözəl. Belə valideynləri var, çox gözəl, tərbiyəli, qanacaqlı, əsilli-nəsilli bir ailənin evladıdır. Nicatın bir gözəl balası var. Dövlətini sevən adamdır Nicat, millətini sevən adamdır, cənab prezidentini sevən adamdır. Nicat qazandığı nəticə istər onun öz qələbəsidir, həm də atasının, anasının qələbəsidir, yaxınlarının qələbəsidir. Gözəl ailəsi vardır. Allah atasına da, anasına da can sağlığı versin, uzun ömür can sağlığı arzulayıram onlara. Və Nicatın gözəl bir balası vardı, qız balası vardı. Allah onu da saxlasın. Deyirlər ki, nədən çoxsun oğlu və yaxud qızı? Bəli, əlbəttə, hərəsinin öz yeri var. Amma nəvə baladan da şirindir. Nicat ölkəmizdə cüdonun hazırki vəziyyətindən razılığını gizlətmədi. O, gələcəyə böyük ümidlərlə baxdığını dedi. Bir yaxınlarda da federasiyada dəyişikliklər oldu. Bizdə Canan Brevnək Abdullayev gəldi, federasiyamıza rəhbər. O da gələndən sonra yəni öz qayğısını əsirgəmədi bizdən. Hər bir problemlərimiz həll olundu və uğurlarımız da göz qabağında. Braziliya yay olimpiya oyunlarında bizim 2 dənə gümüş medalımız oldu. O böyük bir uğurdu. Birinci Avropa oyunları Azərbaycanda keçirilib, Formula 1 Azərbaycanda keçirilib, İslam Həmrəli oyunları məhz Azərbaycanda keçirilib. Bu uğurdu. Bu bugünləri Azərbaycanın uğurudur. Bu da təbii ki, hörmətli cənab prezidentimiz və Milli Olimpiya Komitəsinin prezidenti Zatəlaliyyə İlham Əliyevin qayğısıdır. Bu günləri Azərbaycan bütün dünyada idman ölkəsi kimi tanınır. Hətta mən onu deyərdim ki, bütün idmançılar bizim paxıllığımızı çəkirlər. Hərdən olur ki, deyirlər ki, biz paxıllıq çəkirlər. Mən də sual verəm, niyə? Deyir ki, sizdə sizin ölkənin prezidenti sizi təbrik edir, medal asır və s. O deyir, bizi üçün əl çatmazdır. İdman Azərbaycan kanalına da öz təşəkkürümü bildirirəm ki, bizim Nicat haqqında belə bir maraqlı bir veriliş hazırladı. Çünki maraqlı və çox belə geniş bir həyatı var, bu idmançı həyatı var. Mən İdman Azərbaycan telekanalına tüm şəxsiyyətinə minnətdarlığımı bildirirəm ki, doğrudan da İdman Azərbaycan telekanalı açılanı çox sevinirdim. Sual verdi ki, niyə sevinirsən? Dedim ki, bu sırf idman gedir. Ona görə mən sizə hamımıza rəhbərliyimizdən tutmuş, hamımıza təşəkkür edirəm ki, bizim idmançılarımızı belə bir işıqlandırırsınız. Çox sağ olun ki, mən yəni, dəvət elədi, yəni, minnətdaram. Yəni, gənclərimizə də sözüm odur ki, özlərində işləsinlər. Hər bir idmançı nə qədər özlərində işləyərsə, əzmkar olarsa, əziyyət çəkərsə, o əziyyətin 100% bəhrəsini görəcək. İdmanda da görməsə, həyatda Allah da onların əziyyətin bəhrəsini verəcək. Gənclər və yeniyetmələr arasında ilk dünya çempionu, İslam Əmrəli oyunlarının qızıl medalçısı, dəfələrlə beynəlxalq turnirlərin və ölkə çempionatlarının qalibi, olimpiya oyunları iştirakçısı. Bütün bu nailiyyətlər məhz ona məxsusdur. İdmançı karyerasının ən yaxşı dövrünü tatam edən kənarda qalmağına baxmayaraq, Nicat Şıxəlizadənin kolleksiyasında demək olar ki, bütün mötəbər yarışlardan mükafatlar var. Yalnız birindən başqa. Olimpiya medalı. Onun qarşısındakı məqsəd məhz budur.